Aha. Bak, böyle bir şeydi bu. Hoppa. Salam dostlar, Trinita Septim kanalına hoş gəlmisiniz. Bu video baxsınızsa, deməli siz də golf sevirsiniz. Mən isə sevmirəm golf. Bu isə 3 dənə pişikdir. Və bu oyunun adı What the Golf. What the Golf. What the Golf. What the fuck sözünün What the Golf eliflər. Yəni maraqlı bir şeydir güya. Bu opşum, burada məqsəd nədir? Bu topu götürürük, oradakı deşiyə salıq. Deşiyə salanda əslində deşiyə düşmədi, şeyə düşdü. Bayrağa. Bu opşum, məqsəd oradakı deşiyə salmaqdır. Davay, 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 davay. Ora çatarmı ya yinki top? Çö bülə! Aaa! Çö bülə! Burada indi tema oldu da, indi gəl mən bundan oynayıram. Yaxşı. Atan az qaldı gözlə. Oyunu sevməyə başlayıram. Halbuki golf sevmirəm ha, real həyatda da, yəni. Real golf sevmirəm. Auç! Bu nədir? Yaxşı. Topdan başqa hər şey vururuq da, yəni bu oyunda bəy başa çıxıram. Yəni golfun özündən başqa hər şey eləyirik. Mahnısı babşə kayıbda. Dıt-dırırı. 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 Klub. Yaxşı. Tak. Başa çıxmadım. Burada nədir? Ziddisiz. Çö bülə! 100% golf oyunudur bu. Home in one. Pişiklər yenə. Bəlkə bədən belə eləyək. Pişiklər qəşəkdir, yaxşı. Vso? Vso, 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 hər şey düzəldi. Sevinmişdim ki, hər şey düzəldi. Oyunun soundtrack-ı var pişə səviyyəli daha. O pişə idi, it idi, nə idi? What? What the golf? What the golf? Golf, golf, nə bilim, baxır da, hanı necə tələfiz edirsiniz? Aha. Salam, top. Hello ki, salam. Nə pox isən burada? Golf bağlıdır. Golf, şeyi. Laboratoriya. Laboratoriya nədir? Laboratoriya, də? Laboratoriya, də? Laboratoriya. Sür görüm qalağa. Aha, nə deyir? Aha, gözdə. Dəyəm, biraz idarə qəribədir əslində. Aha, eksperiment nömrə 1, nə eləmək lazımdır burada? Tak, başa düşmədim. Məqsəd nədir burada babşə? İti öldürdüm! Məqsəd nədir babşə? Blə, pişiyi də öldürdüm. Yox, öldürmədim, pişiyi m***a dediriz. Də məqsəd nədir babşə? Hə, bura düşmək lazım imiş. Uy, blə. S*** bu oyuna. Aha, növbəti attım. Nədir bu? Pişik? Yazıq pişik! Amma nə qəşəm, səslər çıxardır. Atsanız qaldı, atsanız. Ay, sağal. Golfdən zəhləm gedir əslində. Çox zəhləm gedir, başa düşsünüz golfdan. Golf oyununa nifrət edirəm. Bilmirəm niyə. Çünki əlim götürmədən bitirməyəm. Təxmin eləyin.
Bu bölümdə, yəni bu oyunda nə ilə oynayırıq, nəyi atırıq? Divan, kaktus yoxsa televizor? Yaxşı fikirləşin. Yaxşı fikirləşin, tələsmirik. Sizin cavabınız nə oldu? Divan. Divan seçənləri təbrik edirəm. Divan seçənləri öpürəm. Təbii ki, divan idi. Bu nədir indi? Ayda, telefonda oyunlar var belə. 2D oyunlar. Çox belə. Tosterin nə? Tosterin nə daxilisi var burada? Spider-Ball. Yox, pişik. Bla. Burada nədir tema? 2D. Ay bla, bu da rezin kimi. Rezin kimi aparır özünü. Bla. Ha, yox. Flubber. Flubber filminə baxmısınızsa, bilirsiniz Flubber hansı filmdir? Bir dənə məşhur aktyor var, e. Dedim düzəldi də bir dənə məşhur aktyor. Belə yaşıl bir dənə fırtılığa oxşar bir şey düzəldir balaca. O da dirilir, Flubber olur. Xüsusi bir dənə də maddə yaradır. Hara vursan rezin eləyir hər yeri. Yəni, bowling topun zadı üstünə sürtür. Bowling topu rezin kimi olur. Kimi yadındadır o. Bak bunun kimi bir şeydi o da. Yox, o, bu yapışqandı. Yaxşı. Yo yo, bir şey bizə lazım deyil. Bu belə. Bu belə. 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 Qəşəng. Ay, belə. Belə. Oyna işte. Bu bile bir dənə çatdı. Məqsəd də bu idi, onsuz da bir dənəsini çatdırmaq idi məqsəd. Burada sizcə nədir? Kompüter, stol, şıx, lampa yəni. Təxmin eləyə bildiniz? Stol. Attım prosta, bilmirəm niyə. Bilə, bu stolla nə mən ara gedim? Mənim stulum oxşuyur abi bu arada. Davay, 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 davay. Yaxşı, səbir elə, səbir elə. Bizə problem lazım deyil. Davay, davay. Açsanız qaldı, açsanız qaldı. Çari o. Ədə burada da televizordur da belə çox DVD ilə bir yerdə özdə. Burada da televizorda çox şey deyil yani. Təcrübəli deyil. Good show. Good show ifadəsi adlandı bilirsiniz. Good show. İngilis dilində baxanlar, yəni orijinal dildə baxanlar bilir ki, good show sözü regular show-dan gəlir. Orada bir dənə paps var idi, başı yumru rozu şey. Yat. Bla! Qırılırmış. Hə, bu option paps orada good show, good show deyir. Tez. Yox, yox. Su. Aa, yaxşı. Just a ways. Burada da adam yenə yox. Top. Ay, bla. Ay da temaya bak he. Bu ne tol boy boyundu? Aa, kutu gedirmiş. Elə biləm toplar gedir. Unboxing. Ah,
Всё, icazə var, girə bildi indi. Hello ball, salam ball, show me what you got. Bu da Rick Morty-dən ifadədir. Məncə. Göstər mənə nəyin var yəni. Ay bilə. Tak, burada da tema budur. Burada meyilli gedirdi. Ay, sağ bir dənə qaldı. Stop, stop, stop. Ay bilə. Dəymir, Prosta düz, və salam. Əsəbləşdi kompüter. Partladı. Of, nə qoydum, of. Başa düşdüm. Deməli, eyni missiyaları dəfələrlə keçib şey almaq olur, o papaqdan almaq olur. Aaa, başa düşdüm. Ölmədə deyil. Davam elə oyna oynamağa. Dayan, Mario. Bunu eləməliyəm də, yəni Marionun şərəfinə. Getdik. Ayda Marion parodiya eləyiblər. Bu oyunda belə bir çox parodiyalar var, belə başa düşdüyüm qədər. It's a me, Mario! Tak, gözdə yaxşı gedir, pis getmir. Vahu! Ay bilə. Bu da bilsəz hansı oyunlandı. Donkey Kong-du nədir? Meymun oyunu var ya bir dənə. Heç burada qeyri-adi bir şey lazım deyil əslində. Belə eləyirsən, burada dursan. Sabah, Donkey Golf dedim də. Ay blə, flə. Ay, s*** oyna, yaxşı. Flap the world, aaa. Bu nədir? Bouncy Ball! Hə, gözdə balaca o poxu götürmək lazımdır bu aşağıdakı. Dava getdik. Bubbly. Yox, oynamamışam bu oyunu nədirsə. Qaldır, bunu apar bu tərəfə. Aha. Bu bilə nətər keçdim mən. Bən indi burada aradasa gəlir işəcəm mən. Yo, yaxşı qutardım. Fuf! Bu oyunda bütün oyunlar poq-poq qatırlar, yəni bütün oyunlardan var. Məqsəd nədir burada bak ki? Angry Bird. Məqsəd nədir burada? Topu qapıya salmaq. Yaxşı, başa düşdüm. Skor! Sayıldı yəni. What the hell?
İndi bilsiz nə olacaq? Bax, bax, bax. Nə baba tullanır ha? Bu balaca belə genə kimi. Bəlim, var güclə. Ay, sağ ol. Ay, bilə. Yenə də bu oyunda nəsə bir pox olmalı idi də. Aa, başa düşdüm. Heç nə başa düşmədim.